Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Bu gün çuğundur salatı hazırladım. 2 ədəd kiçik çuğunduru suda bişirdikdən sonra qabığını soyub ləndələyirik. Üzərinə yarım stəkan çəkilmiş qoz ləpəsi əlavə edirik. 1 diş sarımsağı əzirik. İçi fərək qaşığı mayonez əlavə edib qarışdırırıq. Üzərinə zövqə görə duz əlavə edib istədiyiniz kimi servis edə bilərsiz. Videomu bəyəndisəniz, bəyənməyi və kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.